Gazi kardeşimiz Aliye Feruz'un xeyir işidir. Allah kardeşimizi xoşbəxt eləsin. İlk növbədə özünə borç bilib Şəhidlər Xiyabanını ziyaret edir kardeşim. Allah cəm Azərbaycan gənclərin xoşbəxt eləsin. Bəli, izləyicilərimiz gördüyünüz kimi kardeşimiz hərbi geyimdə, gəlinlik paltarında hərbi geyim formasında seçiblər. Allah qazımızı xoşbəxt eləsin. Şəhidimizin anası qazimizi və gəlinimizi öpüb təbrik edir. Allah çox xeyir versin. Allah xoşbəxt eləsin. Çox sağ olun. Xoşa qalın. Sağ olun. Sağ olun. Allah xoşbəxt eləsin. Çox sağ olun. Minnətdarıq. Allah razı olsun sizdən. Sizə sağ olun ki, mənim arzumu gerçəkləşdirdiniz. Çox sağ olun. Var olun. Balama demişdim ki, bir istəyim var. Bizim qazilərimizdən bu Ağdamda toy eləyən uşaqlardan gəlsin, bura ziyarət eləsinlər. Çox təşəkkür edirəm sizə. Allah sizləri xoşbəxt eləsin. Var olun ki, mənim sözümü yerə salmadınız, gəldiniz. Çox sağ olun. Mən bunu çoxdan istəyirdim ki, çox bizim Ağdamlı balalarımız toy eləyəndə gəlsinlər buranı ziyarət eləsinlər. Şəhidlərimizə Allah rəhmət eləsin. Allah onların anasını səbir versin. Prezidentimizin canı da sağ olsun ki, 44 günlük müharibəni başa vurdu. Sağ olun, var olun. Mənim arzum var idi ki, mən Samirə toy eləyim. Banu xanımı gətirəyim. Özünə də demişdim ki, Samir, sənə toy eləyəcəm. Banuya deyəcəm, Banu gəlsin, sən toyunda çəkiliş eləsin. Qismət elə oldu ki, sabah mənim oğlumun ad günüdür. Bugünə qismət oldu. Mən çox şadam. Mən özümü xoşbəxt sayıram ki, bugünkü gün mənə qismət oldu. Həmi balam mənim sözümü yerə salmadı, qazilərimiz mənim sözümü yerə salmadı. Mən buna dedim ki, mən istəyərdim ki, o gəlsin Şəhidlər Xiyabanına. Banu bacımı da gördüm, çox sevindim. Allaha şükürlər olsun ki, mən sizinlə görüşürüm. Qaziyə, bircə qarab oldu, qazisi. Qurban, leytinə şöyə şəhərlə çərmanın şəhidini atasıyam. Mən birinci qarban qorbasında qazı oldum, onun birinci vaxtında şəhid oldum. Mən də qazimizə Allah qorbaq olsun deyirəm. Gün ol gün olsun, cənəl bu vaxtım olan evindən köpə səsi gəlsin. Allah xoşbaxt eləsin. Əkizlərimizin anasıdır, Nazir Tacirin anasıdır, Səxavət Məmmədov Vahab. Onlar heç vaxtı ölməyib, onların ruhu bizləndir. Samirin anasıdır, mən də Xalidin anasıdır. Səbrimizi versin. Mənim balalarım belə şeyin azar keçirdi. O qədər xoşlayırdı ki, toyu. Qapıda toydan səsi gəlir. Deyirdi, ana xoşum gəldi, örgənirəm mən qapıda. Mən də toy eləyəcəm. Çox toy əsbəndində idilər. Qəhrəman uşaqlı balalarım idi mənim. Çox, çox qoçaq. Zirək, yaxşı. Onlar heç vaxtı ölməyib. Onların ruhları bizləndir. Allah xoşbəxt eləsin, Allah xeyir versin. Allah sizə səbir versin. Sabah onlar günüdür. Allah bütün şəhidlərimizin yerini cənnət eləsin. Qazilərimizə də kömək olsun. 7 oğul bir qız istəyərəm. Olsun. Bizim balalarımızın qanın getsin, oğullarımız qalsın. Qanları yerdə qalmasın. Qalmadı da. Allah sizləri var eləsin. Sizin kimi oğlanlarımıza Allah dəyməsin. Mən bir Samir itirdimsə, minlərlə oğul qazandım. Allah hamısının canı sağ eləsin. Allah sizləri var eləsin. Çox sağ olun. Sağ olun.
versin, hoşbaxt olsunlar, oğulla kız da olsunlar. Allah yüreklərində nə arzu var, Allah yerinə yetsin. Amin, amin. Sizin de səbriniz versin. Allah'ınızın yerini dolusun. Cennet olsun sizlere. Minam yurtçu, ben de Ağdamlı. Minam yurtçu, Mehdiye. Rövşan anasıya. Bugünkü gündə burada olmağımın səbəbkarı şəhid Rövşənimin qazi yoldaşıdır. Qazilərimiz şəhidlərimizin bizə canını qoyub getdikləri şəhidlərdilər. Mən qazilərimizə səbr arzuluyuram. Həqiqətən səbr arzuluyuram ki, onlar ayaq üstə dayansınlar. Bir də xoşbəxtlik arzuluyuram. Bir Rövşən itmişəmsə, indən belə alınan torpaqlarımızda, öz vətənimizdə minlərlə Rövşənlər yetişəcək. Siz qazilərimizin sayəsində. Bizim dilimizi şəhid ailələri, qazilər başa düşər. Ona görə də bugünkü gündə mən Rövşənimin adından Rövşənimin qazi yoldaşının yanındayam. Allah xoşbəxt eləsin, oğlu qız olsunlar. Bunlar qanlar ilə tarix yazıbdır. Qarabağ Azərbaycan sözünü bu şəhidlərimiz, bu qazilərimiz yazıbdır. Mən bunlarla fəxr eləyirəm. Mən fəxr eləyirəm ki, Azərbaycanlıyam. Mən fəxr eləyirəm ki, Qarabağlı balasıyam. Belə qəhrəman oğlanlarımız var. Sağ olsun, Ali Baş Komandanımız da sağ olsun. Sən də canını sağ eləsin, sən də yaxşı qardaşsın. Allah qardaşımızı da xoşbəxt eləsin. Dostumdur, bilirsən də, deyiriz. Yaxşı qardaşdır. Sağ olun. Allah xoşbəxt eləsin. İnşallah oğlunun, qızının toyuna yığışaq inşallah. Fəxrimizdir belə. Əlbəttə ki. İnşallah. Sağ olun. Şəhid alanın qarşısında baş əyirəm. Onların hamısını boşlayıb. Allah onlara səbir versin. Buyurun. Bu qərar kimdən gəldi? Sizdən mi gəldi? İmkanınızdan? Allah rəhmət eləsin bütün şəhid. Mən də bütün şəhid ailələr qarşısında borcun adından, onun yaxınlarının adından baş əyirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Bu günləri Firuz bir özünün içindən gələn belə deyək də ilkə imza atdı. Firuz bu günləri istədi ki, bu qurduğu ailənin təməli şəhid valideynlərinin razılığı ilə olsun. Şəhid valideynlərinin bu işdə xeyir duasını alsın. Şəhid valideynləri də çox sağ olsun ki, bu günləri yaxınlaşdılar burada, bu gözəl cütlüyə xeyir dua verdilər. Və bu gündən sonra mən bilirəm ki, bugündən sonra bütün bizim Ağdamın, Azərbaycanın gəncləri evlənəndə birinci ziyarət kimi, gah kimi şəhidlər xiyabanına gəlib, şəhidlərimizi yad edib, onların valideyninin xeyirdasını alacaqlar. Veriz, təbrik edirik sənin. Şəhid analarına da Allah oğulları dünyanın yarısı qədərdir. Dünya boydadır bəlkə də. Onlara o qədər böyük ürək verib ki, bu günləri burada xeyirdua verdilər. Allah sizi xoşbəxt eləsin, qızım. Allah sizi xoşbəxt eləsin. Və
Ve hamınızdan xahiş edirəm, şəhid analarından, hər birinizdən xahiş edirəm, valideynlərdən. Ordu istəyir ki, hamı bu günləri bunun o qapısında, bu şənlikdə onların sevincini bölüşməyə getsinlər. Hər birinizdən mən də xahiş edirəm, sizin balanız kimi, əminiz, qardaşınız, dayınız kimi. Orucun qapısına gedəyək, orada bir xeyir dua verin. Buradan bala seçim özünüzün de, ama geçseniz yaxşı olar. Çok sağ olun. Oruç Əliyev, qazimiz, bu Feridun atasıyım. Mən ilk öncə şəhidlərin valideynlərinə böyük hörmətim var, böyük borcumuz var. Bir mən yox, ümumiyyətcəm, bütün Azərbaycan xalqı bunları həmişə yadda saxlayacaq. Allah bunların valideyninə səbir versin. Bu işimizden de xeyir versin. Allah xoş gəlsin. Çox sağ ol. Allah xeyir. Sağ ol. Sağ ol. Sağ ol. Allah xoşbəxt eləsin. Oğullu qızlı olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Bəli, əziz və dəyərli izləyicilərimiz, qazi qardaşımız, gözəl bəyimiz daha bir şəhidimizin ziyarətinə düşür. Allah səhəm şəhidlərimizə rəhmət eləsin, qazilərimizə uzun ömür, can sağlığı versin. Abbasov Müşrif mənim döyüş yoldaşım olub. İl yarım bir yerdə olmuşuq Ağdamda. Yaxşı döyüşdən iştirak eləmiş, yaxşı döyüşçü oğlan olub. Allah rəhmət eləsin. Allah valideynlərinə, balalarına səbir versin. İkinci müharibədə şəhid oldu. Allah rəhmət eləsin. Bəli, izləyicilərimiz, Ağdam rayonu Soğlan kəndindəyik. Gördüyünüz kimi qazi qardaşımızın xeyir işidir. Qardaşımız ilk öncə şəhidlərimizi və şəhid anaları ziyarət elədi. Eşq olsun Azərbaycan ordusuna, yaşasın Azərbaycan.